nəyi kondisionersiz təsəvvür etmək mümkün deyil. Qızmar günəşli havalarda insanların kondisionerlərə olan tələbatı da artır. İnsanlar gündüz iş yerlərində, evlərində, hətta gecə yuxuda olarkən uzun müddət kondisionerlərdən istifadə edir. Bunun da insan orqanizminə təsiri təbii ki, qaçınılmazdır. Bəs kondisioner işləyən otaqda uzun müddət qalmaq insan bədənində hansı fəsadlara gətirib çıxara bilər? Kondisionerdən istifadə edərkən nələrə diqqət yetirməliyik? Mövzu ilə bağlı Yeniçağaza danışan professor Adil Qeybulla deyib ki, uzun müddət kondisioner altında qalmaq orqanizmdə bir sıra fəsadlara gətirib çıxara bilər. Əvvəla qeyd etdim ki, hal-hazırda istilərin nə qədər yəni şiddətli deyək də getməsinə baxmayaraq kondisionerdən istifadəyə çox diqqət etmək lazımdır. Yəni bir şey nəzərə almaq lazımdır ki, uzun müddət kondisioner altında olmaq bədəni soyudur və bədəndə termorequlyasiyanı poza bilər. Termorequlyasiyanın pozulması, yəni istilik tənzim mexanizmlərinin pozulması isə orqanizmin müxtəlif soyuq dəymə xəstəliklərinin, plevritin, nə bilim, digər başqa xəstəliklərin, hansılar ki, yuxarı tənəffüs yollarında iltihab proses törədir, artmasına gətirib çıxara bilər. Bax, ona görə də bu nəzərə alınmalıdır. Kondisionerin altında yatmaq zamanı diqqətli olmaq lazımdır. Çünki bəzi adamlar demək olar ki, heç bir örtüyü olmadan, üst örtüyü olmadan belə yatırlar və bunlar bəzən acı nəticələrə gətirib çıxara bilir. Və bundan diqqət və kondisionerin üzərindəki rəqəm bayırdakı rəqəmdən çox ciddi fərqlənməlidir. Ən azı bayırda 30 dərəcə temperatur varsa, kondisioneri 23 dərəcəyə qoymaq məsləhətdir. Bu zaman kondisioner optimal soyudur, nəmişliyi götürür, isti havanı sərinləşdirir və otaq temperaturu adekvat hala salır. Kondisioneri mütəmadi olaraq söndürmək və yenidən yandırmaq məsləhət görülür ki, bədən də öz imkanlarını, kompensator imkanlarını toparlaya bilsin. Təəssüflər olsun ki, biz kondisionerdən daha çox asılı vəziyyətə düşürük. Amma onun özü də idarə olunan bir halda olmalıdır. İnsanlar buna çox diqqətlə yanaşmalıdırlar.